Bakı'da ilk dəfə Formula 1 Avropa Grand Prix'sinin yarışları keçiriləcək və elə bu səbəblə Bakının mərkəz hissəsində müəyyən bir dairə formalaşdırılıb. Bu dairəyə Bakı şəhər halqası, yəni yarış yolu deyirlər. O halqa ciddi-ciddi bərpa edilir. Orada hətta asfaltın üst örtüyü də dəyişdirildi. Orada çox ciddi bütün dünyanın diqqət yetirəcəyi Formula 1 yarışları keçiriləcək. Əməkdaşımız Mahmud Formula 1 yarışlarına çox az bir vaxt qalan zamanda həmən o halqada, həmən o Bakı şəhər halqasında olub və orada sürətli bir avtomobillə, yəni bacardığı kimi o yarış anlarını canlandırmağa çalışıb. Baxaq görək nə alınıb. Bakıda keçiriləcək Formula 1 Avropa Grand Prix'sinin start və finish xətləri məhz burada. Neftçilər prospektinin Azadlıq meydanı olan hissəsində yerləşir. Uzunluğu 6 kilometr olan və saat əqrəbi istiqamətinin əksinə hərəkət edən Bakı şəhər halqasının ilk döngəsi də məhz burada, start xəttindən bir neçə metr irəlidə Puşkin küçəsi istiqamətindədir. Trekin bütün döngələri və küçələri haqqında daha ətraflı məlumat vermək üçün Formula 3 yarışlarında ölkəmizi təmsil edən gənc pilot Gül Hüseyin Abdullayev bizə kömək edəcək. Elə isə başladıq. Beləliklə, start nöqtəsindən bir qədər irəlidə bolidlər 90 dərəcəli sol döngədən sonra 300 metrlik məsafədə Puşkin küçəsindən keçəcək. İkinci döngədən sonra Formula 1 bolidlərini trekin Xaqani küçəsi boyu 1 kilometr məsafədə uzunluğuna görə trekin ikinci ən böyük sürətlənmə xətti gözləyir. Üçüncü döngədən sonra pilotlar yenə sol tərəfə, Bülbül prospektinə doğru yol alır. 240 metrlik məsafəni düz keçdikdən sonra yarış iştirakçıları 90 dərəcəli sağ döngə ilə qarşılaşır. Zərifə Əliyeva küçəsi boyu kiçik bucaqlı döngədən sonra növbə 5-ci və 6-cı döngələrə çatır. Bu döngələr pilotları Neftçilər prospektinin əks istiqamətindəki yola yönəldir. Bura trekin iki fərqli hissəsinin yan-yana olduğu bölmədir. 7-ci döngədən sonra pilotlar Əziz Əliyev küçəsi ilə 500 metrə yaxın məsafəni ensiz küçədə qət edəcəklər. Trekin ən çətin hissəsi buradan 8-ci döngədən sonra başlayır. Belə ki 8, 9 və 10-cu döngələrdə trek maksimal dərəcədə daralır və pilotları kəskin yoxuş gözləyir. Lakin trekin bu hissəsinin xüsusi özəlliyi var. Çünki sol tərəfdə UNESCO tərəfindən qorunan içəri şəhərin qala divarlarına gözəl mənzərə açılır. Bakıda səfərdə olan Formula 1 üzrə 2 qat dünya çempionu Fernando Alonso trekin məhz bu hissəsinin pilotlara meydan oxuyacağını bildirib. Təcrübəli pilotun trek haqqında fikirlərini eşidək. Sürətli döngələr bizə meydan oxuyur. Xüsusilə tarixi divarın yanından keçən 8-ci və 9-cu döngələr arası dar keçid. Orada biz küncləri görə bilməyəcəyik. Buna görə həmin hissədə pilotlardan mükəmməl idarə etmə tələb olunur. Küçə yarışları olduğu üçün biz bolidləri yaxşı hazırlaşdırmalıyıq. 11-ci döngədən sonra trekin içəri şəhər hissəsi müasir küçələrlə davam edir. Pilotlar 12-ci döngədən 15-ci döngəyə də İstiqlaliyyət küçəsi ilə hərəkət edirlər. 15-ci döngədən sonra pilotları kəskin eniş gözləyir. Burada 300 metr uzunluğunda ikinci xüsusi asfalt örtüyü salınıb. 16-cı döngə pilotları yenidən Neftçilər prospektinə yönəldəcək. Məhz bu hissədə finiş xəttinə doğru ən böyük sürətlənmə yolu başlayır. 19 və 20-ci döngələrdən sonra 1500 metr məsafədə bolidlər saatda 340 kilometrə qədər sürət yığacaq. Bu yarış həyəcanını 30 minə yaxın tamaşaçı tribunalardan canlı izləmə imkanı əldə edəcək. Bakı şəhər trekinin müəllifi, bütün müasir Formula 1 treklərinin memarı Herman Tilkeni eşidək. Formula 1 yolu adi asfalt yollarından çox fərqlənir. Bu örtüyü yaradarkən xüsusi qarışıqlardan istifadə etmək və yolu mümkün qədər ehtiyat və ustalıqla asfaltlamaq vacibdir. Bakı treki dünyadakı bütün treklərdən fərqlənir. Burada uzun yollar, kəskin döngələr var. Bütün bunlar Bakı trekini həyəcan verici və unikal edir. 17-19 iyun 2016-cı il tarixini əhatə edən yarışın birinci günü sərbəst yürüş, ikinci günü təsnifat mərhələsi, üçüncü günü isə saat 17:00-dan 19:00-ədək 2016 Formula 1 Avropa Grand Prix-si baş tutacaq.
Bəli, bax bu mühteşem yarış məhz Bakıda keçiriləcək və Bakının o mühteşem görüntüləri bütün dünyanın diqqət mərkəzində olacaq. Yəni ətrafımızda baş verən geosiyasi proseslər nəticə itibarilə Azərbaycanın önəminin artması, xüsusilə də Azərbaycanın turizm potensialı və Azərbaycanın bu baxımdan turizm nöqteyi nəzərindən də diqqət mərkəzində olması, yay mövsümü, Rusiya-Türkiyə münasibətləri hər halda nə qədər yaxşılaşsa da üzdə hələ də problemlər var. Həmçinin digər dövlətlərin Türkiyəyə qarşı olan qısqançlığı, Gürcüstandakı müəyyən o mövcud olan narahatçılıqlar və narazılıqlar nəticədə Azərbaycanı ön plana çıxarır. Yəni bunu hər zaman düşünün və Azərbaycanda bütün sıravi vətəndaşlar o axın-axın gələcək turistlərə hazır olmalıdırlar. Yəni bu dəfə ciddi-ciddi turist axını Azərbaycanda gözlənilir. Bakıda fəaliyyət göstərən bütün otellər, bütün ən bahalısından normal bahalısına qədər. Çünki Azərbaycanda, Bakıda ucuz otellər yoxdur. Yəni biz Azərbaycanlıların nəzəri ilə təbii ki, devalvasiyadan sonra xaricilər üçün normal qiymətlər artıq hesab edilə bilər. Yəni doludur, həmin otellər doludur, indidən hamısı doludur. Evlər kirayə verilir. O Bakı şəhər, o halqa ki var, yarış halqası, ətrafı, mənzillər hamısı kirayə verilir, yəni istəyən verir. Təbii ki, hətta o balkonlar ki var, eyvanlar, balkonlar da kirayə verilir. Yəni qiymətlər qoyulub 25 manat, 30 manat, yəni məsafədən asılı olaraq 100 manat, 200 manat qiymətləndirilib, tamaşaçılar gəlib oradan baxa bilərlər. Yəni müəyyən mənada iqtisadiyyatımızı canlandıracaq bir hadisə olacaq bu hadisə. Yəni elə belə yarış, yəni sürət yarışı falan deyib keçməyin. Ciddi məsələdir, ciddi məqamdır və bu cür tədbirləri hər ölkədə keçirmirlər. Hər ölkə bunu keçirə bilmir. Ümumiyyətlə hər ölkənin keçirməsinə də icazə vermirlər. Bunun üçün ciddi güvən oyadan siyasi iradə lazımdır. Bax bunu demək istəyirəm. Və bir məqamı da sizin diqqətinizə çatdırmaq istəyirəm. Əməkdaşımız həmin bu materialda Aston Martin avtomobilində o Bakı şəhər sürət yarış halqasını gəzdi. O avtomobili yəni verdiyinə görə Avtolüks Azərbaycan şirkətinə də öz təşəkkürümüzü bildiririk.